Azərbaycanda koronavirus infeksiyasına 15 yeni yoluxma faktı qeyd alınıb, 24 nəfər müalicə olaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış bir nəfər vəfat edib. İndiyə deyə ölkədə ümumilikdə 792.320 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 782.440 nəfər müalicə olaraq sağalıb. 9.705 nəfər vəfat edib, aktiv xəstə sayı isə 175 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 4.008, ötən müddət ərzində isə ümumilikdə 6.759.211 test aparılıb.